Bir neçə gün əvvəl məzun olmuşdu. Universitetə hazırlaşırdı. Özündən balaca qardaşı ilə birlikdə çayda boğuldular. O isə kursant idi. 3 gün əvvəl Bakıdan qayıtmışdı ailəsinin yanına. O da iki qardaşla birlikdə suda boğuldu. Neftçala rayonunun Beştalı kənd sakinləri olan bu gənclər ötən gün axşam saatlarında Cəngən kəndi ərazisində kürdə çimərkən boğularaq ölüblər. Dərin yaralarda düşüblər, boğulublar. İki qardaş, bir dənə ki o kənd sakini, tay düşdülər. Birin ikisinin 16 yaşı var, birin 18 yaşı var. 18 yaşındakı uşaq bu gün bu illər məzun olub, üniversitetə hazırlaşmışdı, imtahan vermişdi. O birisi uşaq da sərhəd qoşunlarının kursantı idi. Onların axtarışlarına dalğıc axtarış qrupu cəlb olunub. 16 yaşlı Siyasət Əhmədov, onun qardaşı 18 yaşlı Elşən Əhmədov və 16 yaşlı Teymur Məlikovun meyiti tapılaraq çıxarılıb və aidiyyət üzrə təhvil verilib. Bilər uşaq batıb, deyəsən Teymur da batıb. Getdim gördüm o da batıb. Heç belə küvət etsiz gedirdisin, məyəni? Yox, 3 gündür gəlmişdi məktəbdir, Mərdəkəndə oxuyurdu. Sizə üzə bilirdik mi başı? Hə, üzürdü kənd uşaqdı. Meydançada oynayıblar. Oynayandan sonra divlədə çimmişik. Yox, tərin içində idi. Biraz yunaq ki sərinliyə. Dərin yer olubdu orada. Hə, dərin, çox dərin yer olub. Həqiqətən ora döngə olduğuna görə, döngə, tin olduğuna görə ora həmişə bırılğan yaradır. Hadisənin təfərrüatı barədə araşdırma aparılır. Elşən Feyzullayev, Yusif Kərimli, Xəzər Xəbər.